Şimali Atlantik Alyansı NATO üzvü olmayan ölkələrin, o cümlədən Gürcüstanın Rusiyanın Ukraynaya qarşı işğalçılıq müharibəsini maliyyələşdirməsini və təşkilini çətinləşdirən sanksiyalara əməl etmələrini gözləyir. Bunu NATO-nun baş katibi Jens Stoltenberg deyib. İllik Brüssel forumu çərçivəsində müzakirələr zamanı Stoltenberg bildirib ki, Gürcüstan kimi ölkələr Rusiyanın təcavüzünə müqavimət göstərməyə çalışır. Məhz buna görə də NATO-nun Madrid sammitində həmin ölkələrə yardımın artırılması qərarı alınıb və Gürcüstan buna ən bariz nümunədir. NATO-nun baş katibi qeyd edib ki, Alyans uzun illərdir Gürcüstanı, o cümlədən islahatların həyata keçirilməsində dəstəkləyir, çünki Rusiyanın qonşularına qarşı agresiv davranış tendensiyası məhz Gürcüstanda özünü hələ 2008-ci ildə Rusiya qoşunlarının bölgəyə yeridilməsi zamanı büruzə verib və əraziləri bir hissəsini ələ keçirdib.